Helal olsun. 18 yaşında falan. Ata yollarda kaldı. Bir defa biri gelip demez diyor diye ihtiyacım var. Bizden de gelip ben bana kulaklatacağız orada. Allah belası versin olan böyle. Böyle şekil çıkardılar. Bunu düşmeli elemez. Sökerek çıkardıblar, bunu sökerek. Böyle şekil çıkartmırlar axı. Onu ara düzeltmişti, bunun yanın başını düzeltmişler. Kopardıb töküb yerə, bunu kopardıb töküblər yerə. Belə şəkil çıxarmırlar. Bunu gəlirlər mədəni işçiləri ilə gəlirlər. Hamısını deyirlər ki, bu sökülməlidir. Ay Suzal, ay Şahlar. Böyle şekil çıkardılar. Ay taşlar yığılsın balasın kendine. Böyle şekil arada çıkıyor. Ben böyle mi oğul verdim vətənə? Vətən sağ olsun dedim bayrağı öptüm ki. Benim bana bir şekil böyle çıksın. Haram olsun. Hakkı itlene haram olsun. Şehidin hakkını itlene haram olsun. Ben böyle mi bana verdim? Onun burada heykeli koyulmalıydı, heykeli. Gayretli oğullar, gayretli şəxslər. Ben size müraciət edirəm. Şekili belə çıxardırlar, yoksa şehidin şeklini yok. Heykelini getir bu bulağın yanında koyurlar. Ay bu bulaktan su içenler, ay bu bulaktan su aparıp içenler. Böyle bir hürmet koyulmaz şəhətlər. Burada xəyalın heykeli koyulmalıydı. Ben imkanlı şəxslərə deyirəm. Eğer benim sesimi eşitirsinizsə, bu icra müracığında xəyalın burada heykeli koyan ben şəxsi görmek istəyirəm. Kişini görmek istəyirəm. Hansı imkanlı kişi varsa getirip o icra müracığına burada heykelin koysun mənim balam. Qəti dəyər verilməz də bu şəhid ailələrine. Azərbaycanda nə valla rayonlarda heç biz bu dərəcədə biz bilməzdik ki, bizə qarşı belə hörmətsizlik olunsun. Bu şəhidlərə qarşı belə ikimiz bir hörmətsizlik. Əmlə bir şəhid torpaq uğrunda canını verən oğul dünənki gündə vuruşub ölkəyə bir zəfər yaşadan bir oğul bu günləri ölkədə yol qırağı, yəni yolun yaraşığın pozur. Bu ağla sıxmaz bir şeydir. Bu çox ağır bir şeydir. Bu analar və atalar hamısı bu vətənə oğul veriblər. Sen yol ver de ben Oğul gemiyle verirler. gidip şehidin evinde yaşıyor. Vətən onlara dəyərin verməlidir. Şehidin Belə olmaz. birliğin içinde. Bu cür nə şəkil sökməzlər yolun qırağından. Kapı olmuş hayat.